Siz değerli TikTok izleyicileri, bugün bize Rəşad kardeşimizin vasitəsindən, Rəşaddan mənə zəng gəldi ki, bir ailə var, ağır acınacalıq vəziyyətdə yaşayır. Yəni bir ailənin üç körpəsi var, biri xəstədir, uşaqları evinə verib, yəni yaşayışı çətin olduğu üçün bizə zəng olundu. Biz də dərhal dəyərli qardaşımız, Bəhruz qardaşımıza dərhal zəng elədik, xahiş elədik. Yəni xahiş deyəndə biraz resurs belə Bəhruza nə vaxt deyim ki, dərhal həll edin. Bəhruz qardaşımıza zəng elədik ki, dərhal Bəhruz qardaşımız dedi, bax bu üzvə hər zaman açıqdır. Bu gün də bu ailə üçün dəstək olmağa, produkt almağa iki ailəni birinci sevindirəcək. Bir ailə bulardır, bir ailə də inşallah əsgər anasıdır, gedib onu da sevindirəcək. Bu ailədən yaxından tanış olalım. Salamünaleyküm. Sağ olun. Allah Allah. Baba elə körpə gülbalalarımız. Gəl bura qardaş. 5 gündən sonra əskər verəcək. Dedik ver əskər. Vallı dolana bilmir. Çapıram. Qardaş bunlar məndən nə tərs axır. Buranı. Gəlmişəm bura işləyirəm. İnansan 300 manat pulundan heç nə eləyə bilmirəm. And olsun Allah. Vəziyyət konkret pisdir. Məktəbə yaxınlaşır. Məktəb paltarı yoxdur. Heç şey edim. Harası deyirəm. Vəziyyət dolanışındadır. Gəlib qardaşlara demişəm ki vəziyyət budur. Əlindən gələn köməyi eləyir. Yoldaşım da günü güzaranı budur. Yani, özüm de ikinci dəfə ailə qurmuşam, aliment verirəm. Heç nədən mənə deyir ki, aliment gətir. Yaxşı alimenti başa düşdüyüm. Alimenti mən kimə verim, onu mənə əhya olunsun da bilinsin ki, mən alimenti kimə. Önünə gedib uşağa danışıq aparmışam. Uşağın qolu buradan, bura kimi siqaret tozu basılır. Deməli, bizim bu ailə ilə yaxından tanış olduq, münasibət yarandı. Ayda 3 manat pul alır, bir xəstə övladı var, onu da yəni vəziyyət çətin olduğundan saxlaya bilmədiyi üçün verir uşaqlar evinə. Bunların yəni gündüz anlığı budur. Körpə gələcəyin uşağıdır, gələcəyin əsgəridir. Allah saxlasın. Yəni çöldə ovada qalır, gətir yaxından. Qaldığım yerə səri girmək oldu, valla yox. Belə var bunların. Yani burada belənçi yerdə qalırlar, yaşayışı belədir. Yani bu cür yerdə yaşayırlar ki, yani ayda 3 manata dolandığı, qaldığı yer olmadığı üçün. Heç sosial da ala bilmək, dövlətdən sosial da ala bilmək. Kimə deyirəm ki, vuruma vurub qaytardı, işə baxılacaq. Amma heç uşaqların hamısı sənəti var, yoldaşım gəlmək versi var, qeyriyyətdən çıxarmalıdır, onu araşaq, onu da alıb heç nə deyilmək. Qardaşımız haqqında ətraflı məlumat verirəm. Qardaşımız özü Masallıdandır. Biləsuvarın hemen kəndində ailə qurub. Yani dolandıra bilmədiyi üçün ailəni ayda 3 sumadı məvacib alır, gəlib var. Bu çöllükdə çoban işləyib, çoban qalırlar. Yani iş istəyirlər. Rəşad qardaşımızın Allah canı sağ eləsin. Özü maşında oturub, şey görünmək, düşməmək üçün yani gəlmədilər. Rəşad qardaşımızın vasitəsində zəng eləyib olunub dediyim kimi hal-hazırda bizə gəlmişik. İndi inşallah burada qardaşımız var. Rəşad, bərcə bir dənə, bildimi, bərcə bir dənə. Bəlkə bir də deməli Produktumuzu gətirdik, verdik. İnqilabın qaydasına çatdırdıq. Yəni ətraflı tanış olduq. İki körpə balası buradadır, bir az yaşlı. Bir də uşaq evinə, ondan problemi mənə görə. Yəni aliment, qadındır ki, bu aliment ödəyirdi mənə. Mənim də iş yerim, mən özüm bir xəstə adam, ama infarkt keçirmişəm. Bir yanda pensiyaya çıxa bilirəm, pensiyasına heç bir kömək yoxdur mənə. 14 yaşındadır, 18 yaşındadır. Sizin xalqdan istədiyiniz, yəni kömək istəyir. Bacardığı qədər köməkli eləsinlər. Bu da özüm cəhənnəm, bu gələcəyin əsgəridir. İl yarım gedib Murovda xidmət eləmişəm, and olsun Allah. Hara yaxınlaşıram, heç nə. Elə bilmən bu Azərbaycan vətəndaşı deyirəm. İnşallah Allahın köməyi ilə sizə dəstək olarlar. Dediyim kimi qardaş bu Masaldan da xanım Biləsuvarın əmən kəndindəndir. Əziz dəyərli izləyicilər, kimin nəyə gücü çatırsa, kim nə cür kömək eləyə bilərsə, nömrəm TikTok səhifəmdə var. İmkanlı qardaşlardan xahiş edirəm, kimin nəyə gücü çatsa, bu ailəyə kömək olsun, dəstək olsun və yaxud yaxşı iş yeri bilirsə, işlə təmir edəsinlər buranı. Bəhruz qardaşıma mən burdan təşəkkür edirəm. Uğur Market'in sahibi Dəmirov Bəhruz. Allah sənə var eləsin. Biləsuvar həmişə qəhrəmanlar diyarı olub. Biləsuvar şəhidlərinlə, qazilərlə, veteranlarla tanınıb. Biləsuvarın xeyriyyətçiləri də çoxdur. Bəhruz qardaşım, Elxan qardaşım, Yunis qardaşım, Pərviz qardaşım, qardaşlarımız çoxdur. Pərviz qardaşımız, sonra Ümid qardaşımız var Masallıdan. Allah'ım.
ocağına sağlasın, oğluna dəstək olur. Yaxşı xeyriyyət qardaşlarımıza, mən buradan təşəkkürümüzü bildiririk, Allah var eləsin. Mirzə qardaşımız var Günəşli kəndindən, var olsunlar. Şəhid deyilsin, yəni sizin qohumlardan. Bəli, qardaşın oğlu şəhid olur. Qardaş, xanımın qardaşı oğlu da şəhiddir, əməkətdən. Eliyar. Vətən müharibəsində. Eliyar bizim 44 gün vətən müharibəsində qanı ilə tarix yazan qardaşımızdır. Eliyarın əmçi qızıdır. Qardaşı qızıdır. Allah şəhidlərimizi rəhmət eləsin. Yəni çəkiş vasitəsindən, əziz qardaşlar, kimin nəyə gücü çatırsa, kimin nə cür imkanı çatırsa, əgər bu qardaşa dəstək ola bilirsə, işlə dəstək olun. Biz də inşallah produkt alanda, produkt imkanımız olanda gəlib dəstək. Allah köməyiniz olsun. Nömrəm də var qardaşlar. Yəni kim nə nasıl olmayaraq, kim yardım edir? Nömrəm var. Ha, yox.